Hər vaxtınız xeyir, hörmətli Füzat TV izləyiciləri. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi, Milli Kitabxana və MİMTƏ Fondunun birgə təşkilatçılığı ilə Tale şairi Məmməd İsmail adlı kitabın təqdimatı baş tutub. Dostu bu dünyada seçib taparlar, dost düşmən seçilər, vətən seçilməz. Qayanı yonarlar, dağı çaparlar, dağ qaya kiçilər, vətən kiçilməz deyən Məmməd İsmailın həmişə qəlbi vətən işqi ilə döyünüb. Ona görə də onun silsilə vətən şeirləri var və onun yaradıcılığı əslində çox zəngindir. Həm bahar mövzusunda, yəni təbiət mövzusunda xeyli şeirləri, həm məhəbbət mövzusunda, həm vətən mövzusunda şeirlər Məmməd İsmail yaradıcılığının əsas qayəsini təşkil edib. Biz onun haqqında sətirlər verilişi də çəkmişdik. Orada bütün xarakteristikasını vermişdik Məmməd İsmailın. Eyni zamanda bu romanda, yəni Talih şairi Məmməd İsmail romanında da onun demək vaxtı ilə mənimlə elədiyi söhbətlər, dialoglar, və yaxud da mənim ünvanıma yazdığı sözlər, eyni zamanda Məmməd İsmailin yaşadığı taleyi hamısı əksini tapıb. Yəni, gerçək şəkildə, təhrif olunmadan, hansı formada deyibsə, o şəkildə mən onu qeyd eləmişəm. Bu roman mənim gündəliklərim əsasında yaranıb. Yəni, onun da söhbətimizin hamısını mən gündəliyimə yazırdım. Eyni zamanda bütün telefon danışıqlarımızı hamısını mən onu da qeyd eləmişəm və bu 2 il 3 ay müddətində ərsiyə gələn bir kitabdır və Talih şairi Məmməd İsmail kitabı mənə elə gəlir ki, Məmməd İsmail yaradıcılığına böyük bir mənzərə açılacaq. Bu romanla aşina olan insanlar Məmməd İsmail yaradıcılığını daha gözəl anlayacaqlar. Mən Turan Uğur'u ne vaxtı tanıyıram, onun yaradıcılığını izleyirəm və son vaxtlar görürəm, müxtəlif janrlarda ədəbi məsələlərə, ədəbi əşrinə həsr olunmuş çox gözəl məqələlər çıxır. Kitab Məmməd İsmailə həsr oldu. Məmməd İsmail Azərbaycanın görkəmli şairlərindəndir. Onun müharibə vəzisinə həsr olunmuş poemalarını başqa yazıçıların poemalarında mən şairlərin görməmişim. Məmməd İsmail nə qədər Türkiyədə işlədi, o Azərbaycanla nəfəs aldı, Azərbaycanla yaşadı. Onun bütün əsərlərində bunu hiss eləmiyoruz. Ona görə də biz Məmməd İsmail adlı şairimizlə fəxr edirik. Bugün bu təqdimatda danışılanın yəni bir hissəsi Turan haqqındadır, onun kitabı haqqındadır. Amma eyni zamanda çıxışların böyük bir hissəsi də həm də Məmməd İsmailin özü haqqındadır. Çünki tək kitabın təqdimatı, kitab haqqında danışmaq mümkün deyil. Məmmədin özünün yaradıcılığı, onun biraz rahatsızlığı, xəstəliyi falan elə bir abihava yaradıb ki, hökmən bu kitabın özü ilə yanaşı, həm də kitabın deməli, əsas mövzusu haqqında, Məmməd İsmailin yaradıcılığı haqqında çox geniş danışılır. Əsas odur ki, o kitab Məmmədin obrazını burada canlandırır. Çox cəsarətlə kitabını roman, sənədli roman adlandırıb. Kitab həsr olunub, adından da göründüyü kimi Məmməd İsmailin yaradıcılığına, onun həyatına, onun yaradıcılığı ilə şəxsiyyətinin vəhdətinə həsr olunmuş bir kitabdır. Və layihə o qədər maraqlı olduğuna görə danışanların hamısı ürəkdən danışır, uğurlar arzuluyor və belə bir ideya yaranır ki, bu kitab, bu layihə davam eləsin, bizim başqa sənətkarlarımız haqqında da belə kitablar yaradılsın. Yazıcı senarist Turan Uğur'un müəllifi olduğu kitab MİMTƏ yayımları tərəfindən nəşr olunub. Xatirə roman janrında yazılan əsərdə şair Məmməd İsmailin xatirələri, lingvistik təhlilləri və ədəbi qənaətləri, ümumiyyətlə, bədii fəlsəfi baxışları yer alır. Talih şairi Məmməd İsmail. İlk dəfədir ki, atam haqqında belə bir xatirə kitabı yazılır. Onu da qeyd edim ki, kitabda istər atamın dilindən yazılan xatirələr olsun, istərsə də mənim atam haqqında söylədiyim xatirələrin bir çoxu heç bir mətbuat orqanında dərc olunmayıb, heç bir televiziya verilişində səslənməyib. Ona görə də düşünürəm ki, bu kitab Məmməd İsmail poeziyasını sevənlər üçün dəyərli bir xəzinə olacaq.